Bu gənc tanınmış milyonçu və xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin oğlu Sadıq Tağıyevin kötücəsidir. Albin Claude Fransada yaşayır. Parisdə anadan olub, 25 yaşı var. Ulu babası Sadıq Tağıyevin şəxsi əşyalarını araşdırarkən bir qutu tapıb. Həmin qutuda Azərbaycana və Hacı Zeynalabdinə aid sənədlər, şəkillər olub. Azərbaycanın tanınmış nəslindən olduğunu öyrənəndən sonra Facebook vasitəsilə buradakı qohumunu tapıb və onun dəvəti ilə Bakıya gəlib. I'm history student in France. Fransada universitet tələbəsiyəm, tarix üzrə təhsil alıram. 2016-cı ildə Hacı Zeynalabdin Tağıyevlə bağlı araşdırmalara başladım və əmin oldum ki, bizim ailəmiz Azərbaycan tarixinin ürək hissəsi olub. Valideynlərimə daima hər zaman Azərbaycan haqqında danışıram, çünki onların damarından Azərbaycan qanı axır. Bir qardaş və bir bacım var. Qardaşım azərbaycanlılara çox oxşuyur. Albin Claude Milli Azərbaycan Tarixi Muzeyinin də qonağı olub. Bir zamanlar Hacı Zeynalabdin Tağıyevin mülkü olan bu binanı ziyarət etdiyindən məmnunluq duyub. O, ulu nənəsi Zərintaş Tağıyev haqqında danışıb. Bilirib ki, nənəsi Fransa köçəndən 2 il sonra həyat yoldaşı vəfat edib. Bütün var dövlətini itirmiş Zərintaş Tağıyev 2 övladı ilə tək qalıb. Lakin 5 dil bildiyi üçün qısa müddətdə iş tapıb. Övladlarını tək başına böyüdüb və onlara təhsil verib. Mən çox şadam ki, Tağıyevin digər varisləri ilə burada tanış oldum. Onlar Hacı Zeynalabdin Tağıyevə görə bura gəliblər. Muzeyi gəzdim, ulu babamın otağında oldum. Bu muzeyin şəkillərini əvvəldən də görmüşdüm. Çox möhtəşəm binadır. Milli Azərbaycan Tarixi Muzeyinin əsas vəzifələrindən biri Hacı Zeynalabdin Tağıyevin irsinin öyrənilməsi ilə yanaşı onun varislərinin həyatı haqqında məlumat toplamaqdır. Elə bu səbəbdən də Fransada yaşayan varisin Bakıya gəldiyini eşidən muzey rəhbərliyi onunla görüş təşkil edib. Bizim muzeydə Hacı Zeynalabdin Tağıyev klubu fəaliyyət göstərir və bu klub üzvləri ilə onunla, Alban Claude-la belə bir görüşü təşkil edib, həm onun ailəsinin həyatı haqqında, həm mühacirət dövründə yaşanan hadisələr haqqında məlumatları ilə bölüşsün. Və mənə elə gəlir ki, çox maraqlı görüş alındı. Alban Azərbaycan tarixindən çox xəbərdar olan bir insandır. Albin Claude Azərbaycana növbəti səfərində Tağıyev nəsli ilə bağlı onda olan sənədləri muzeyə təqdim edəcəyini deyib. Görüşdə Hacı Zeynalabdinin başqa qohumları da iştirak edib. Onlar Parisdən gələn qohumlarını görməkdən şad olduqlarını bildiriblər. Qonağa Tağıyev nəslinin şəkillərinin yer aldığı fotoalbum, xeyriyyəçi haqqında kitablar, disklər və digər hədiyyələr təqdim edilib. Mən çox şadam ki, biz bu Alban bizim qohumumuzdur. İlk dəfə biz onu bura görürük Bakıda, amma ondan əvvəl yazışırdıq. Özü bizi tapdı, internet vasitəsilə bizə yazdı, biz də onu görüşdük. İnşallah bu birinci dəfə oldu, amma axırıncı dəfə deyil ki, Bakıya qayıdır. Təəssüratlarım çox yaxşıdır. Çox sevincliyəm ki, Fransada yaşayan əqrabamızla görüşdük. Mənim onun yaşında oğlum var. Gənc və yaraşıqlıdır. Bizim ailəmizin daha bir üzvü ilə tanış olduq. Bu çox xoşdur. Onun ailəsi haqqında maraqlı faktlar öyrəndik. Düşünürəm ki, o bura yenə gələcək. Həmçinin biz də onun evinə mütləq qonaq gedərik. Bakının çox gözəl və tarixi şəhər olduğunu deyən Albin Claude yenidən bura gələcəyini bildirib. O, Azərbaycan dilini öyrənəcəyini və növbəti səfərdə artıq doğma dildə danışacağına söz verib. 2020-ci ildə Milli Azərbaycan Tarixi Muzeyinin 100 illiyi münasibəti ilə keçiriləcəyi tədbirə Albin Claude və onun ailəsinin də dəvət ediləcəyi bildirilib. Sevinc Eminzadə, Ülviyyə Sabirqızı, Rəşad Ağamaliyev, CBC.